Qadınlarda əvvəl müşahidə olmayan nahiyələrdə tüklərin əmələ gəlməsi hirsutizm adlanır. Hirsutizmi biz nəyə əsasən dəyərləndirəcəyik? Çənə, bığ, Bakı nahiyəsi, süd vəzi ətrafı, qarın ağ xətt ətrafı və kürək nahiyəsində eyni zamanda budun ön səthinə baxmaqla görmək olar. Hipertrixoz isə qadınlarda öncədən müşahidə olunan nahiyələrdə tüklərin miqdarının artmasıdır. Bu hansı hallarda müşahidə oluna bilər? Məsələn, baldır nahiyəsində ülgüclə istifadə olunandan sonra tüklənmənin artması hipertrixoz adlandırılacaqdır. Bunlar müxtəlif xəstəliklər səbəbindən meydana çıxır. Hansı xəstəliklərdir? İlk növbədə yumurtalığın polikistoz sindromu. İkincisi, böyrək üstü vəzinin xəstəlikləri, İtsenka-Kuşun xəstəlikləri və adipoza genital distrofiya buna aid ola bilər. Eyni zamanda yumurtalıqda olan şişlər də buna gətirib çıxarda bilər. Bəzən idiopatik tüklənmə mümkündür. Bu nə deməkdir? Baxmayaraq ki, analizlərdə heç bir dəyişkənlik yoxdur. Testosteron, kişi cinsi hormonları normal olmasına baxmayaraq, xanımlarda ifrat tüklənmə meydana çıxa bilər. Bu halda biz bunu idiopatik tüklənmə adlandıracağıq. Tüklənmənin müalicəsi varmı? Tüklənmənin müalicəsi xüsusi preparatlarla, oral kontrasepsivlər deyirik, ən azı 6 ay ərzində aparılmalıdır. Lazer müalicəsi tüklənmənin bilavasitə müalicəsi deyil. Çünki hormonal, testosteron və digər hormonlar stabil olmayanacan lazer ilə tam tüklənmənin qarşısını almaq olmaz. Buna görə də əgər hər hansı yuxarıda dediyimiz problemlər sizdə müşahidə olunursa, endokrinoloqa müraciət edin.